əlillik müddətinin uzadılması ilə bağlı kifayət qədər saxtakarlıqlar aşkarlanıb və ləğv edilib. Kanal 13 xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O bildirib ki, ötən illər ərzində bu istiqamətdə kifayət qədər işlər görülüb. Araşdırmalar aparılan dövrdə 17 mindən çox saxta əlillik, 90 minə yaxın pensiya işi ləğv edilib. Qeyd edək ki, bu ilin əvvəlindən başlayaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi saxta əlillik pensiyaları ilə bağlı ciddi araşdırmalara başlamışdı. Yoxlamaların davam etdirildiyi bildirilir.